Həqiqətən də ilin günün bu vaxtında Azərbaycan Qarabağ problemini də həll eləyəndən sonra Ermənistanla böyük sülhün ərəfəsində olanda nəyə görə Azərbaycan hərbi xərclərini 7 milyarddan da artıq eləməlidir? Mən insanlarımızda bizi izləyənlərdə təsəvvür olsun deyə yada salmaq istəyirəm ki, məsələn, biz 2020-ci ildə müharibəni 3,7 milyard manatlıq büdcə ilə udmuşuq. O zaman deməli dollarla 2,2 milyard dollar bizim büdcəmiz vardı. Biz o büdcə ilə 2-ci Qarabağ savaşını udmuşuq. Həmin vaxtı. İndi o büdcə bilirsiniz təqribən 2 dəfə qaldırılır. 3,7 milyarddan 7,1 milyarda qaldırılır. Bu nə deməkdir? Bizim doğrudan da nə hansı problemimiz var? Mən sizinlə razıyam. İlham Əliyev deyir ki, Ermənistan ordusu darmadağın edilib. Həqiqətən də Ermənistanın böyük bir potensialı yoxdur. İndi də nə qədər pul ayırır ki, Ermənistan hərbiyə? 1,2 milyard. Hələ artırıblar, 2 dəfə artırıblar hərbi xərclərini. 1,2 milyard. 1,2 milyarda qarşı 4 milyarddan artıq, 4 dəfə artıq vəsait ayırmaq olar. Və həm də ki, axı onlar sıfır vəziyyətində olublar, demək olar ki, onların, demək olar ki, əksər silah sursatları sıradan çıxıb 2-ci Qarabağ savaşında. 1,2 milyard nədir ki, ona görə bu qədər böyük büdcə ayrılsın? Mən də açıq hesab eləmirəm ki, bu Ermənistanla savaş üçündürsə, yenə də yanlışdır. Axı, dedim, bu büdcənin yarısı ilə biz Ermənistan ordusunu darmadağın eləmişik. İlham Əliyevin dediyinə görə 5 milyardlıq silah sursatlarını da itiriblər həmin zaman, həmin savaşda. Ondan sonra da bizim büdcəmiz artan xətlə gəlib. Keçən ilə də 2020-ci il büdcəsindən 70% artıq idi bizim büdcəmiz. Keçən il. İndi 2 dəfə artıq. Arta-arta gedir. Bunun bir həddi hüdudu yoxdur. Bilirsiniz bu 7 milyard, 7,1 milyard büdcə nə deməkdir Azərbaycan üçün? Ümumi daxili məhsulumuz bizim ötən il olub 123 milyard manat. Hökumətin özünün rəsmi məlumatına görə. Hesablayın. Görəcəksiniz ki, 6%-ə yaxınıdır. Ümumi daxili məhsulun 6%-ə yaxını Azərbaycanın bu ilki müdafiə büdcəsinə gedir. Yenə də təsəvvürünüzün tam olması üçün bir iki rəqəmi vermək məcburiyyətindəyim. NATO üzvü ölkələrlə 10 ildir ki, ABŞ mübarizə aparır ki, ümumi daxili məhsulun 2%-nə qaldırır hərbi xərcləri. Onlar qaldırmırlar 1%, 1,5% xərcləyirlər hərbiyə. Bizdə 6%-ə yaxın. ABŞ kimi dünyanın ən böyük gücü, yüzlərlə hərbi bazası var. Bütün qitələrdə, bütün okeanlarda ən böyük güc ümumi daxili məhsulunun 3,5%-in hərbiyə xərcləyir. Rusiya kimi militarist və ölümdirim savaş aparan bir ölkə hal-hazırda ümumi daxili məhsulunun 7%-in xərcləyir hərbiyə. Biz heç bir savaş aparmırıq, heç bir ciddi düşmənimiz yoxdur. Ermənistanın ordusunu məhv eləmişik. İndi də 2 gündən bir Paşinyan elan eləyir ki, hər gün biz sülh sazişi imzalaya bilərik. Biz 6%, demək olar ki, Rusiya standartına yaxın hərbiyə biz pul ayırırıq. Həm də biraz əvvəl vurğuladım axı, bizim əminliyimiz varmış ki, hərbiyə ayrılan pul doğrudan da hamısı hərbiyə gedəcək. Kim bizə təminat verə bilər ki, həmin o bugünkü məhkəmədə ifşa olunan o korrupsiya mexanizmi Müdafiə Nazirliyində artıq daha işləmir? O təminatı kim verə bilər? Çıxsın versin o təminatı. Hansı tədbir görülüb ki, orada mən bir daha vurğulayıram ki, məhkəmə sənədlərinə görə orada generallar, polkovniklər öz ifadələrlə təsdiq edirlər ki, büdcədən ayrılan pulu sabit şəkildə faizi var imiş. Hansı idarəyə neçə faiz çatacaq? İndi kim deyə bilər ki, həmin bu indi ayrılan pul da o cür istifadə olunmayacaq? Yaxud silah almaq ən müqəddəs işdir də. Mən özüm də dəfələrlə vurğulamışam ki, ən azı Azərbaycana ciddi, müasir hava hücumundan müdafiə sistemləri lazımdır. Yaxşı, silah alınanda şəffaflıq var, dünyanın ortaya qoyduğu belə deyək, ciddi argumentlər var. Həmin o beynəlxalq cinayətkarlığı araşdıran jurnalistlər şəbəkəsi faktlar qoyub ortalığa ki, Azərbaycan hakimiyyəti Rosabaron Export'dan aldıqları silaha görə atqat alıblar. İsrailin ən önəmli qəzetləri də yazıblar ki, İsraildən silah almağa görə atqat alıblar. İndi biz kim təmin edə bilər ki, indi bu ayrılan puldan bu olmayacaq? Ona görə də bu pullar çox böyük vəsaitlərdir. Hə, biraz ciddisinə baxsaq məsələn ki, bu doğrudan da bir müharibə hazırlığına oxşuyur. Əgər biz hələ müharibə apardığımız ildəkinin iki misli qədər müdafiəyə xərc
çəkiriksə, bu doğrudan da müharibə hazırlığına oxşayır. Bəs kimlə biz müharibə apara bilərik? Mən əsaslandırdım ki, Ermənistanın o potensialı yoxdur və bizim Ermənistanla yaxın dövrdə bir savaş gözləmir. Yox əgər bizim digər qonşularımızla, məsələn Rusiya və İranla Allah eləməsin, hansısa bir savaş, o axı gözlənilmir. Özü də ki, xüsusilə də Azərbaycan hakimiyyətin hər iki ölkənin rejimləri ilə müttəfiq deyil. Hər halda bizə elə deyirlər ki, müttəfiqdirlər. Hətta siyasətdə hər zaman heç nə istisna eləməzlər. Ən o pis ssenaridə, həmin o mən Allah eləməsin dediyim ssenaridə belə, qonşularla bizim problemimiz çıxsa belə və bunu Azərbaycan hökuməti gözləyirsə, ora 1-2 milyard əlavə silah almaqla Azərbaycan öz-özünü qoruya bilməz ki, onda deməli o təhlükə varsa, Azərbaycan nə etməlidir? Azərbaycan geniş beynəlxalq təhlükəsizlik sisteminə girməlidir. Bizi Rusiyanın, İranın ehtimal olunan aqressiyasından 1-2 milyardlıq əlavə silah almaq xilas eləyə bilməz ki, biz deməli Türkiyə ilə hərbi müttəfiqliyi dərinləşdirməliyik, NATO-ya doğru addımlar atmalıyıq, Avropa Birliyinə açılmalıyıq, ABŞ-a açılmalıyıq, əgər o təhlükə varsa, mütləq bunu eləmək lazımdır. O təhlükə yoxdursa, o zaman bu ciddi söhbət deyil axı. Bu qədər silah, sursat, bu qədər hərbi xərclər nədən ötürü? Hə, bir məsələndə danışaq. Əlbəttə ki, mən hər zaman hərblərimizə daha yaxşı baxılmaqdan yanayam. Biraz əvvəl veteranlara, qazilərə diqqətdən danışırdım, amma hərbçilərin də maaşları çox aşağıdır. Mən bu barədə danışmışam. Savaşdan əvvəl onlar maaşlarının 100% qədər də o təhlükəli şəraitdə, döyüş şəraitdə xidmətə görə pul alırdılar. Onu ləğv eləyiblər savaşdan sonra Azərbaycan hökuməti. Bir dəfə bizim illərlə təkidimizdən sonra 50%, sonra da 20% həbsçilərin əmək haqqını artırıblar. İndi onların artması da gözlənilmir. Yəni onlar orada yönəlmir. Yəni bilsəm ki, o artırılan vəsait, o 7 milyard bizim zabitlərimizin, həbsçilərimizin əmək haqqının artırılmasına yönəlir. Mən şəxsən razı, yönəlsin. Amma o da yox dağı. Orada yönəlmir. Ona görə də, əziz həmvətənlər, burada müəmmalar var. Azərbaycan hökuməti bunun izahatını verməlidir. Sizin sualınızdakı o ironiya var. Əlbəttə ki, Fransa ilə savaş yəqin ki, ironiyadır. Bizim coğrafi və heç bir imkanlarımız yoxdur. Nə Fransanın bizlə savaşmaq, nə bizim Fransa ilə savaşmaq kimi imkanlarımız yoxdur. Amma mən sizin sualınızdakı bu ironiyadan istifadə edib bir narahatçılığımı ifadə eləmək istəyirəm ki, Azərbaycandakı siyasi rejim həddindən artıq bu işə çox bağlanıb. Bu Yeni Kaledoniyadan sonra indi deməli Sakit Okeandakı Fransız adaları var. Fransız Polineziyası. Oralarla başlayıb separatçılığı dəstəkləməyə. Biz Fransaya bir şey eləyə bilmərik. Amma Fransa kimi bir ölkəni rəsmən Azərbaycana düşmən münasibətlərinə gətirib çıxarmaq bizim milli maraqlarımıza indi və sabah böyük zərb olar. Bunu bilmək lazımdır. Həddindən artıq belə bu işə belə qeyri-ciddi bir həvəskar kimi yanaşmalar müşahidə olunur. Biz indi balaca bir dövlətlə düşmənçiliyin nəticələrini görmüşük. Nəyimizə lazımdır bizim, nə eləyə bilirlər? Axı biz separatizmi bitirmişik. Biz separatizmi bitirmişik. Əgər Qarabağda separatizm yaşasaydı, Fransada onu bu gün də dəstəkləsəydi, o zaman biz deyərdik ki, bizim də kontr tədbirimizdir bu, əks tədbirimizdir. Artıq Qarabağda bu iş bitib. İndi bizim gedib öz aləmimizdə. Bu heç nə eləmir. Bu heç nə eləmir Fransaya. Fransanın nə böyük mənada təhlükəsizliyini, nə dünyadakı yerini aşağı salmır. Amma bizim niyyətimizi göstərir və Fransanı anti-Azərbaycan mövqeyə təhrik edir. Və Fransa kimi böyük bir dövləti, baxın, Rusiya ilə baş-başa gəlir Ukraynada. Belə bir dövləti hansı marağa görə biz özümüzə düşmən eləməliyik? Ona görə də hesab edirəm ki, bunu da mən yeri gəlmişkən haşiyədə vurguladım. Amma əsas onu vurgulamaq istəyirəm ki, hərbi xərclər müəmmalı şəkildə artırılır. Həm də biz hərbi xərclərin Azərbaycan əgər ordusunun yenidən silahlanmasından söhbət gedirsə, o müasir silahlarla olmalıdır. Bu ilk növbədə ən vacib Azərbaycan ordusuna lazım olan müasir hava hücumundan müdafiə sistemləridir. Və ümumiyyətlə, bütün silahlar NATO standartlarında olmalıdır. Artıq Rusiya standartlarında silahların heç bir perspektivi qalmayıb. Ora pul qoymaq tamamilə mənasız bir şeydir. Və nəhayət, müdafiə büdcəsini ildən ilə artırmaq yox, müdafiə büdcəsində şəffaflığı təmin eləmək lazımdır. Vətəndaş cəmiyyətinin nəzarətini təmin eləmək lazımdır. Və Azərbaycan xalqının pullarını bu şəkildə acımasızcasına mənimsəmək lazım deyil.